2016-cı internet azadlığı adlanan hesabatda bildirilir ki, Estoniya, İslandiya və Kanadadakı istifadəçilər ən yüksək azadlıqlardan və məxfiliyin qorunmasından faydalanır. İnternet azadlıqlarının ən yüksək pozulması halları Çin, Suriya, İran, Efiopiya, Özbəkistan və Kubada qeydə alınıb. Çin və İran kimi ölkələrin oxşar cəhətləri ondan ibarətdir ki, onlar ölkədə onlayn məkan üzərində tam nəzarətin ələ alınmasına çalışırlar və biz indi Rusiyanın da bu istiqamətə getdiyini müşahidə edirik ki, bu da dərin narahatlıq doğurur. Bu yaxınlarda Rusiyada qeyri-zoraki siyasi çıxışına görə ilk dəfə olaraq anti-ekstremizm qanunlarına əsasən bir şəxs maksimum həbs cəzasına məhkum edilib. Ölkədə həmçinin məxfilik və söz azadlığını məhdudlaşdıran bir sıra qanunlar qəbul edilib. Əvvəlki illər məlumatın lokallaşdırılması haqda qanun qəbul edilmişdi. Qanun artıq 2015-ci ildə tətbiq edilməyə başladı. Bunun isə həm Rusiyada fəaliyyət göstərən bizneslərə, həm də istifadəçilərin məxfiliyinə mənfi təsiri oldu. Çünki qanuna əsasən indi bütün məlumatlar Rusiyanın daxilində saxlanılmalıdır. Freedom House-un bildirdiyinə görə, Ukraynada vəziyyət Rusiyadan o qədər yaxşı deyil. Məsələn, Ukraynada qeyri-zorakı yollarla siyasi məqsədləri təbliğ edən istifadəçilər ekstremizm qanunları altında həbs edilib. Demokratiya və söz azadlığının öndə gedən müdafiəçisi olan Birləşmiş Ştatlar məxfiliyin qorunması sahəsində 4-cü yerdədir. Buna səbəb ABŞ-da azadlıq aktının qəbul edilməsidir. Bu qanun istifadəçilərin metadatasının toplu bir şəkildə yığılmasına bəzi məhdudiyyətlər qoyub. Ötən illər Milli Təhlükəsizlik Agentliyinin nəzarət dərəcəsini göstərən sənədlərin sızmasından sonra Birləşmiş Ştatlarda bu sahədə geriləmə olub. Bu il baş verənlər isə çox vacibdir. Çünki bu il ilk dəfə olaraq Konqres Agentliyin fəaliyyətinə məhdudiyyətlər qoydu. Freedom House bildirir ki, ötən ilin iyun ayından bəri yalnız bir neçə ölkə irəliləyiş əldə edib. Eyni zamanda hesabatda yer alan və dünya istifadəçilərinin təxminən 90%-ni təşkil edən 65 ölkənin yarısında internet azadlığı azalıb.